Aligraf kitap mağazası şebekesinde biz çok şadık ki bizim değerli yazarımız Elkan Elatlı'nın sonuncu kitabını təqdim edirik. Kitab Tiyaz Pres Nəşriyyat Evi tərəfindən çap olunur. Aligraf kitab şəbəkəsinə uğurlar arz edirəm. Ümid edirəm ki, mənim oxucularım da bundan sonra buranı mənim doğma bir məkanım kimi tanıyacaqlar. Kitablarımı əksərən burada almağa çalışacaqlar. Müəyyən mənada məni görmək istəyənlər bura gələcək və beləliklə bu cür yaxşı arasında münasibətlər getdikcə genişlənəcək. Bugünkü imza günü Aligraf kitab şəbəkəsinin bu kitab mağazasının həm də ilk dəfə gəlişimlə xarakterizdə olunur. Çox sevindim doğrusu. Hər dəfə bir kitab mağazası açılanda sevinirəm. Çox müasir üslubda bütün tələblərə cavab verən bir kitab mağazasıdır. Ona görə də çox xoşdur mənə. Belə baxıram, çox səliqəli, gözəl bir yerdir. Çox gözəl, mənə uyğun olan, oxumama uyğun olan kitablar var. İnşallah qismət olar. Gəlib alıb kitabları oxuyaq. Tiyaz Pres ilə əməkdaşlığa yeni başlamışıq və bu əməkdaşlığın çox gözəl gələcəyi görünür. Ən çox ona görə ki, Tiyaz Pres nəşriyyatının imkanları çox genişdir. Dünya səviyyəsində kitablarımın əsas xarici dillərə çapı gözlənilir. 14-cü adam romanı 80-ci illərdə Bakı Dövlət Universitetində təhsil alan iki gəncin məhəbbəti üzərində qurulub. Bəxt məsələlərinin insan taleyində rolu ön plana çəkilir və müəyyən mənada dedektiv xətt ikinci dərəcəlidir. Ən sevdiyim yazar Elxan müəllimdir. Onun kitabları mənim daha çox maraqlı gəlir. Həmişə sonunu gözləyirəm ki, görüm sonda necə bitəcək. Yəni, sonu mənə həmişə maraqlı olur. Bütün əsərlərini oxumuşam və təəssüratlarım çox gözəldir. Elxan müəllim ümumiyyətlə hər kəs üçün yazır əsərlərini. Bu kitablar elədir ki, onları hər kəs oxuyur və hər kəs anlayır çox asanlıqla. Mən də çox sevirəm onun əsərlərini.